həm ortadakı olan maddi sübutlar, video çəkilişlər, protokollar, eyni zamanda Şəhriyar Məcidzadənin namizəd olduğu 94 saylı seçki dairəsi ilə bərabər bütün digər 125 dairənin nəticələri onu ortaya qoyur ki, Azərbaycanda Mərkəzi Seçki Komissiyasının sədri Məzarı Pənahov başda olmaqla 125 dairənin sədrləri və məntəqə seçki komissiyalarının bütün sədrləri bu gün əgər bu ölkədə hüquq qaydası olsa, cinayət məsuliyyəti daşımalıdırlar. Zor gücünə tətbiq edilmiş olan addımlar. Əgər zor gücünə tətbiq etməklə nəticə əldə edilə bilirsə ki, bu edilir, o zaman sentyabr ayının 1-nə təyin olunmuş parlament seçkiləri ilə bağlı bizim mənim deputatlığa namizəd kimi və müşahidəçilərim həmin dairədə olduqca ciddi seçki pozuntuları müəyyən etdik. Eyni zamanda hər nə qədər müəmmalı olsa da bu seçki həm də ciddi zorakılıqla müşahidə olunduğu ortaya çıxdı. Biz bu seçkilərə getmək məqsədimiz əslində seçici fəallığının real namizədlərdən asılı olduğunu göstərmək idi. Və biz bütün imkanlarımızla çalışdıq ki, insanlar seçki prosesinə daxil olsunlar, seçki prosesində iştirak eləsinlər. Fəqət ən əvvəldən etibarən dairə seçki komissiyası səviyyəsində başlayaraq deputatlığa namizəd kimi mənə qərəzli münasibətin müəyyən olunduğu və sərgiləndiyi göz qapağındaydı. Seçki məcəlləsinə zidd olaraq avqust ayının 8-dən təşviqata başlamasına dair mən və vəkilim Kəramət Böyükçöy həmən pozuntunu qeydə aldıq və sosial şəbəkələrdə paylaşdıq. Bu əslində kifayət idi ki, seçkidə bu adamın kifayət qədər ciddi şəkildə dəstəkləndiyi ortaya çıxsın. Çünki heç bir hüquqi tədbir görülmədi. Həmən gündən etibarən mən dairə seçki komissiyasına müraciət elədim və müraciətim təmin edilməli. İcra hakimiyyəti orqanının, xüsusilə də Tərtər rayon icra hakimiyyətinin ictimai siyasi şöbəsinin rəhbər mavini səviyyəsində görüşlərin təşkil edildiyinə dair sosial şəbəkədə seçki prosesinin müddətində paylaşdığımız çoxsaylı fotolarda da bu öz əksini tapdı. Amma bununla bağlı da nə dairə seçki komissiyası, nə monitoring aparmalı olan Mərkəzi Seçki Komissiyası bununla bağlı da hüquqi bir tədbir görmədi. Seçki günü bütün müşahidəçilərim və vəkillərim daxil olmaqla ciddi pozuntular aşkar etdik. Topa bülletenlərin atılması, qapalı otaqlarda səs vermənin sayılması və aparılması, müşahidə etmək üçün müşahidəçilərin imkanlarının məhdudlaşdırılması, məntəqə komissiyasının üzvü olmadan orada iştirak edən idmançı görünüşlü şəxslərin cəlb edilməsi və onların seçicilərlə daxil olmaqla müşahidəçilərə edilən təzyiqlər və deputatlığa namizəd kimi şəxsən mənim özümə edilən təzyiqlər açıq aydın ortada olmasına baxmayaraq heç bir hüquqi tədbir görülmədi. Təşviqat müddətindən əvvəl başlamayı ilə davam edən icra orqanlarının seçkidə şəxsən görüntülərinin açıq aydın ortada olmasına dair onlarla paylaşım etməmizə baxmayaraq. Hətta məntəqələrdə bu faktlarda nəzərə alınmamaqla bərabər, bütün bunlarla bərabər mən açıq şəkildə qeyd edə bilərəm ki, burada söhbət təkcə seçki saxtakarlığından yox, seçki zorakılığından gedir. Bu, seçki saxtakarlığı mərhələsinin aşıldığının və seçki zorakılığı mərhələsinə qədəm qoyulduğunu göstərən bir amildir. Demək, məntəqədən qayıdırıq. Mən avtomobildən, mən vəkilim Kəmran Həsənli, hüquq müdafiəçisi Rüfət Səfərov avtomobillə qayıdırıq. Kənddə
naməlum bir şəxs avtomobilimizi saxlayır. Açıq bizi təhdid edir ki, bunların hamısının video görüntülərini də sosial şəbəkədə paylaşmışıq, yayımlamışıq və onunla bağlı yüzlərlə, minlərlə demək, reaksiya gəlməsinə baxmayaraq, onunla bağlı hələ də hüquqi tədbirin görülmədiyinin, heç bir məsuliyyətə cəlb etmə prosesinin başlamadığı, demək, bu şəxslər əvvəlcədən planlaşdırılmış şəkildə komissiya üzvü olmadan ora cəlb edilmiş olan şəxslər idi və onlar seçicinin iradəsinə təsir etməkdən ötürü oradaydılar. Ki, seçki məcəlləsinin 170-ci maddəsinin bəndlərində də vurgulanır ki, seçicilərin iradəsinə müdaxilə, seçkilərin nəticələsinə müdaxilə həmən dairə üzrə nəticələrin etibarsız sayılması və ləğv edilməsinə gətirib çıxarılmalıdır. Orada mənim müşahidəçim olan Emin bəyə qarşı icra nümayəndəsi və digər icraçı qurumların nümayəndələri tərəfindən edilən təzyiqlərin görə biz oraya getmişdik. Orada da məntəqənin içində məntəqə komissiyasının üzvü olmayan naməlum şəxslər, idmançı görünümlü şəxslər oturublar. Bəziləri deyirlər ki, onlar məntəqə komissiyasının üzvü olan xanımların həyat yoldaşıdır. Bu da absurd bir şeydir. Çünki burada artıq sadəcə seçki zorakılığı olmur, eyni zamanda bir çox hallarda qeyd olunan gender zorakılığını da açıq şəkildə göstərmiş olur. Necə yəni? Yəni, yaş həddi tamamlanmış olan bir vətəndaşın yanında həyat yoldaşı niyə onun kamera, ictimai bir işlə məşğul olduğu halda kameraya düşüb-düşməməsinə müdaxilə eləməlidir? Zor gücünə tətbiq etməklə nəticə əldə edilə bilirsə ki, bu edilir, o zaman bütün bu prosedurlara, bütün bu hüquqi yazışmalara, bütün bu seçkinin parlamentin iki dəfə buraxılmağına və yenidən eyni şəxslərin deputat kimi təyinlənən parlamentə təyin olunmalarına nə ehtiyac var? Seçici seçkiyə getmirsə, deməli öz iradəsini başqasına təslim etmiş olur. Seçkilər saxtalaşdırılsa da, seçki zorakılığı ilə müşahidə olunsa da, seçicilərin parlament seçkilərində, ümumiyyətlə seçkilərdə iştirakı, bax bu zorakılığı tətbiq edən şəxsləri marağında deyil və narahat edir. 62 məntəqə var, amma bunlardan üçü hərbi hissədir və tamamilə qapalıdır. Mənim orada heç bir görüşüm keçirilməyib, icazə də verilməyibdir. Geri qalan 59 məntəqədən demək, bütün faklar buradadır. Faklar demək 54 video və foto fak təqdim etmişik və onlardan yalnız 3-ü təmin edilibdir. Bu, böyük bir absurddur. Çünki orada açıq aydın şəkildə qapalı otaqlarda səslərin sayılmasının, DSK-nın qabağında mən və vəkilimin DSK-ya buraxılmadığımızın hamısının görüntüləri var. Məntəqələrdə olan sonda, yekunda protokollar tərtib edilərkən heç, demək, dördü xaric heç birinin bizə təqdim edilməməsi, çünki protokol da yazmağı bacarmırlar. Protokolla götürüb sıfır səs yazan, bizə verilən protokolların birində məntəqədə sıfır səs yazıldığı göstərilmişdir. Ona görə protokolları vermirlər. Çünki bunu təmin etməkdən ötəri, hətta protokol yazmaq dərəcəsində belə peşəkarlıqlar yoxdur. Bu adamlar seçki prosesinə tamamilə yad olan adamlardılar. Onların anladığı dil ancaq seçiciyə, müşahidəçiyə, deputatlığa namizədə, vəkilə zor tətbiq etməkdir. Onların anladığı dil budur. Saxtakarlıqların ifşası fonunda ironik olan bir hadisə də var idi əslində. Bu da qarşı tərəfin namizədinin Bərdə seçicilərini gətirib tərtərdə görüş keçirməsi idi. Biz bunun faklarında, fotofaklarında yayımladıq. Mən vəkilim Kəramət Böyüçü öz Facebook profilində bunu yayımladı və bu təqzib edilməz bir fakt idi. Zarafat da olsa gülümsədə biləcək bir amildir. Bizim seçicimiz tərtərdə idi, öz dairəmizdə idi. Şəhriyar Məclisadənin vəkili idim və həmin o seçki dövründə seçkidən əvvəl o təbliğat təşviqat kampaniyası dövründə
Şəhriyərə olan o maniyələrin canlı şahid olmuşam. Və Şəhriyər bu məsələlər haqqında o qədər ətraflı və detallı danışdı ki, mən yadıma gəlib, universitetdə bir tələbə yoldaşımı çıxıb dərs danışır. Baxırsan ki, hər şeyi danışır, çıxıb demək istəyirsən ki, müəllim, mən onun dediklərinin hamısından razıyam və s. İndi Şəhriyər o məsələlər haqqında o qədər ətraflı və detallı danışdı ki, yəni, mənim əlavə bir söz, nəsə deməyə bir söz qalmayıb sanki. Amma doğrudan da orada böyük bir seçki biyabırçılığının şahidi oldu. Təbii ki, onlar bu arxainlığı və bu şəkildə zorakılıqla, kobudluqla, bu seçki qanunlarının pozulmasında iştirakı göstərişini almışdılar. Ona görə onlar özlərini burada heç bir məsuliyyət daşıyan bir adam kimi hiss eləmirdilər. Yekunda bizi məntəqi dairə seçki komissiyasına buraxılmadı. Heç o protokollarla, yekun protokollarla tanış olmadı. Buna imkan vermədilər. Məntəqələrdə protokollar təqdim olunmadı. Ümumiyyətlə, heç bu ritenlərin sayılması məsələsi də olmadı. Elə seçki qutardı, çıxartdılar tüm müşahidəçiləri çölə, başladılar özləri orada rəqəmlər yazmağa. Mən də dostlarımın fikirlərinə qatılıram və Şəhriyar bəyin, Kəramət bəyin göstərdiyi xüsusatları bərbaşdan təsdiqləyirəm. Bununla belə əlavə qeydlərim də var. Sentyabrın 1-də baş tutan növbədən kənar parlament seçkiləri bir daha onu təsdiqlədi ki, çox təəssüf, Azərbaycan hakimiyyətində siyasi mədəniyyət, seçki mədəniyyəti yoxdur. Daha əvvəllər də belə bir əminlik bizdə var idi. Növbəti dəfə bu hal özünü təsdiqlədi və sentyabrın 1-də baş verən siyasi, hüquqi faktlar onu ortaya qoydu ki, hakimiyyət insan və vətəndaşın hüquq və azadlıqları əleyhinə cinayətlər törədir və bu cinayət qanunvericiliyi ilə çox təəssüf ki, cinayət məsuliyyəti yaradır. Seçki hüquqların həyata keçirilməsi maneçiliklə müşahidə olundu, seçki sənədlərinin saxtalaşdırılması ortada oldu, seçkilərdə iştirak qaydalarının pozulması faktları 125 dairəni əhatə elədi. Bütün bunlar dediyim kimi, cinayət məcəlləsi üzrə cinayət tərkibi yaradan hallardır. Və mən bir məsələni bütün məsuliyyətimlə söyləyirəm. Həm ortadakı olan maddi sübutlar, video çəkilişlər, protokollar, eyni zamanda Şəhriyar Məclisadənin namizəd olduğu 94 saylı seçki dairəsi ilə bərabər bütün digər 125 dairənin nəticələri onu ortaya qoyur ki, Azərbaycanda Mərkəzi Seçki Komissiyasının sədri Məzarı Pənhov başda olmaqla 125 dairənin sədrləri və məntəqə seçki komissiyalarının bütün sədrləri bugün əgər bu ölkədə hüquq qaydası olsa, cinayət məsuliyyəti daşımalıdırlar. Bundan qabaq qeyd elədiyim ən azı seçki cinayətlərinə uyğun olaraq. Amma biz bunun şahidi ola bilərikmi? Yox. Daha əvvəlki seçkilərdə, son 30 ildə baş tutan istər bələdiyyə, istər prezident, istər parlament seçkilərində hansısa bir məmurun seçki saxtakarlığını realizə etdiyinə görə onun məsuliyyətə cəlb olunması halını bir yaşamışıqmı, yaşamamışıq, yox. Bu ondan irəli gəlir ki, Azərbaycan hakimiyyətinin, Ali İcra hakimiyyətinin bütövlükdə bu seçki prosesində münasibəti bundan ibarətdir. Və mən düşünürəm ki, Konstitusiyanın 6-cı maddəsi üzrə sentyabrın 1-də növbədən kənar seçkilərdə bir daha göründü ki, Konstitusiyanın 6-cı maddəsi üzrə xalqa qarşı ən ağır cinayət işləndi. Yəni, həmin anayasanın 6-cı maddəsi üzrə qeyd olunur ki, heç bir sosial qurum, təşkilat, siyasi mexanizm və s. hakimiyyətin hansısa bir qolunu mənimsəyə bilməz. Parlament, Milli Məclis hakimiyyətin bir qoludur. Və göründü və təsdiqləndi ki, hakimiyyətin bir qolu mənimsənilibdir. Və mən sizə bir şey deyim də, daha əvvəlki parlament seçkilərində heç olmazsa bir-iki dairədə öz qaynağını cəmiyyətdən, seçicidən götürən mandat sahibləri var idi. Bizim əlimizdən gələn budur ki, hüquq müdafiə təşkilatının təmsilçiləri olaraq bunları qeydə alaq. Təsbit edirik, istimailəşdiririk və narahat olduğumuzu bildiririk və məsuliyyət tədbirlərini dəvət edirik.